Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bu şəkili albumundan uğurlamışdım. 2001-ci il olardı. Mirəli Qaşqayda yaşayırdız və Moskva səfərindən qayıtmışdın. Rəhmətli Heydər Əliyevlə Kremlə getmişdiniz. Buranın Kremlin dəhlizi olduğunu demişdin. Sən danışdıqca xəyal edirdim. Gözəl olduğun üçün hər bir operator şəkilini çəkirdi. Səndəki gözəlliyi ağlın daha cazib və sirli edirdi. Hə, şəkilləri göstərəndə bunu götürdüm. Bu mənim olsun dedim. Gülümsəyib razılaşdın. Qəlbin o qədər geniş idi, heç nəyə yox deməzdin. Bir qaz olay aza istinadən xəbər verir ki, bu sözləri jurnalist Qənirə Ataşova mərhum millət vəkili Qənirə Paşayeva ilə bağlı deyib. Bugün evimdən köhnə şəkillərin içindən onu tapdım. Bir gün o şəkili sənə hədiyyə edəcəkdim. Bundan sonra bu şəkil evimi və həyatımı bəzəyəcək. Bu şəkildəki üzün məni yandırıb yaxır. Gedə bilmirəm sizə. Adımdan indi utanıram. Səndən sonra bu ad mənə ağır gəlir. Əziz Qənirə, bugün ilk cümədir. Allahın sevimli bəndəsi olduğun üçün əminəm cənnətdəsən, deyə jurnalist qeyd edib.